Kürtlere göre arıqlama metodları. Astrologlar her bürcün özüne məxsus qidalanma ve həmçinin arıqlama metodu olduğunu deyirlər. Gəlin bürclərin her birinin arıqlamaq için hansı metodları tətbiq etdiyinə nəzər salaq. Qoç bürcü. Qoçlar yeni layihələr, yeni fikirlərə qarşı həyəcanlandıqları için yeni bir qidalanma proqramına başlamaq, yeni diyet növü tətbiq etmək onların diqqətini çəkəcəkdir. Qoçlar için əsas olan elədiklərinin nəticəsini tez bir vaxtda görməkdir. Əgər uzun vaxt ərzində az nəticə əldə edərlərsə, tez bezirlər. Buğa bürcü. Buğalar çox ac qalmaq lazım olan diyetləri edə bilməzlər, çünki onlar yemək yeməyi sevirlər. Onlar yalnız ləzzətli, amma sağlam qidalar yeyərək diyet saxlaya bilərlər. Hətta özlərinin yetişdirdiyi tərəvəzlərdən istifadə edərək yemək hazırlamağa daha çox üstünlük verirlər. Buğalar şirindən uzaq durmalıdırlar. Əkizlər bürcü. Əkizlər iki işi eyni vaxtda rahatlıqla edə bildikləri üçün diyet və idmanı birlikdə davam etdirə bilərlər. Onların bədəni aktiv halda olduğu zaman daha çox kalori sərf edir. İlk günlərdə biraz çətinlik çəkirlər, ancaq sonra öyrəşirlər. Xərçəng bürcü. Xərçəng bürcü yemək mövzusunda biraz problemli bürcdür. Yeməkləri seçirlər və nizamsız yeyirlər. Düzgün qidalanmaq barədə özlərini tərbiyə etməlidirlər. Bu bürcdə olan analar uşaqlarına çox yemək yedirtmək istəyirlər və bu da sağlam olmayan bir qidalanmaya gətirib çıxarır. Buna xüsusi diqqət etməkləri lazımdır. Şir bürcü. Şirlər özlərini yaxşı hiss etmək üçün yemək yeyirlər. İclaslar, söhbətlər, dost görüşlərini həmişə yemək mühitində həyata keçirirlər. Buna görə də özlərini rejimə sadiq qalmaq disiplininə öyrətməlidirlər. Sağlam yeməklər seçdiklərində belə karbonhidratla zəngin soslardan istifadə edirlər. Ona görə ilk növbədə bu soslardan uzaq durmalıdırlar. Qız bürcü. Qız bürcü üçün diyet saxlamaq həm praktik, həm də metodik bir şeydir. Onlar diyetə başlamazdan əvvəl yediklərinin qida dəyərini və faydalarını bilmələri, yedikləri hər şeyi planlamaları və bir gündəlik tutmaları lazımdır. Asan işlər görmək qızlar üçün zövqlü deyil. Onlar həmişə çətin və sistemli işlər görməyi xoşlayırlar. Buna görə də asan olan, içində mükəmməllik olmayan bir diyet proqramı bu bürcün insanlarının xoşuna gəlməyəcək və diyetə saxlamaq istəyini azaldacaqdır. Tərəzi bürcü. Tərəzilər ancaq yaxşı bir motivasiya nəticəsində pəhriz saxlamağa razı olarlar. Onların onsuz da doğuşdan gələn bir gözəllikləri və özlərinə inamları var, pəhriz proqramına daxil olan qidaların ləzzətli və onları xoşbəxt edəcək qidalar olması lazımdır. Pəhrizi özlərinə uyğun hala gətirdiklərində yaxşı nəticə əldə edirlər. Əsasən potasiyum baxımından zəngin qidalar yeməlidirlər. Əqrəb bürcü. Əqrəb bürcündə olanlar iradələri güclü insanlardır. Buna görə də idman etməyə ehtiyacları olmur. Əzm, qərarlılıq, nəzarət bu bürcün xüsusiyyətləri arasındadır. Ona görə də pəhriz saxlamaq onlar üçün elə də çətin bir iş deyil. Onlar yalnız yaşamaq üçün yeyənlərdəndirlər. Ancaq sağlam və liflə zəngin bir qidalanma proqramı tətbiq etməlidirlər. Əks halda həmişə həzm sistemində problemlər yaşaya bilərlər. Oxatan bürcü. Oxatanlar meydan oxumağı və qalib gəlməyi sevirlər.
Buna görə də düzgün qidalanmaq və dieta saxlamaq onlar üçün əyləncəli bir məşğuliyyət kimidir. Səviyyəli məkanlarda keyfiyyətli şeylər yeməyi və fərqli dadları sevirlər, ancaq görünüşlərinin də incə olması onlar üçün əsasdır. Buna görə də idmanla məşğul olur və bunu da əyləncəli bir şəkildə etməyi xoşlayırlar. Bu bürcdən olan insanlar qaraciyər cəhətdən həssas olduqları üçün qidalarını buna uyğun seçməlidirlər. Oğlaq bürcü. Əgər ortaya bir hədəf qoysanız, oğlaq bürcü insanı bunu bacarar və bunun üçün arı kimi işləyər. Pəhriz saxlamağı da bir iş kimi görərsən, onun öhdəsindən gəlmək oğlaq bürcü üçün elə də çətin olmayacaqdır. Əlbəttə ki, bu bir neçə gündə olmayacaq və çətinliklər yaşayacaqdır. Lakin qalib gəlməyi sevdiyinə görə bu onun üçün elə də problem yaratmayacaq və bacarmaq üçün hər şey edəcəkdir. Bu bürcdən olan insanlar kalsium əksikliyinə xüsusi diqqət yetirməli və bu vitaminlə zəngin qidalar yeməyə üstünlük verməlidirlər. Dolça bürcü. Dolça bürcü insanları yenilikçi və sərbəst olmağı sevdiklərindən adi, hamının etdiyi pəhriz proqramları onlar üçün deyil. Qeyri-adi, fərqli və maraqlı bir pəhriz proqramı olarsa, bunu tətbiq etməyə asanlıqla razı olarlar. Lakin əgər istədikləri nəticəni qısa bir müddətdə əldə etməzlərsə, ona qarşı maraqları itəcək və bir daha bununla maraqlanmayacaqlar. Ancaq pəhrizi bir yaşam forması halına gətirməyi bacarsalar, idmanla da məşğul olmaqla çox yaxşı nəticələr əldə edə bilərlər. Balıq bürcü. Balıqlar üçün qüsursuz bir pəhriz tapmaq elə də asan olmaya bilər. Hissləri ilə hərəkət edən bir bürcdür. Hisslərində yaşanan dəyişikliklərlə əlaqəli olaraq çox yeyib artıq çəki qəbul edə və ya əksinə iştah əksikliyi yaşaya bilirlər. Balıqlar həddindən artıq çox yemək və ya heç yeməmək kimi uc nöqtələrdə olan bir qidalanma sisteminə sahibdirlər. Onlara özlərini yaxşı hiss edəcəkləri, çox yorulmadan rəqs və yoga ilə çəki atmağa nail ola biləcəkləri bir proqram hazırlamaq lazımdır. Bu bürcdən olan insanlar sağlam olmayan qazlı içkilərdən və qızartmalardan uzaq durmalıdırlar. Siz Banu Azərinin təqdimatında bürclərin arıqlama metodlarını izlədiniz. Bürclər barəsində daha çox məlumat almaq üçün kanalımıza abunə olub videolarımızı bəyənib paylaşmağı unutmayın.